mübarək qadın. Sən ey ana yurdun şəhriyar qızı, vətən göylərinin parlaq ulduzu, məramın ucadır könlün imanlı, dilin dualıdır, əlin quranlı. Sən xalqın millətin anası oldun, dərdinə, oduna yanası oldun, cənnət müjdəsidir mehriban adın, amalı, əməli mübarək qadın. Dillərdə əzbərdir şanın, şöhrətin, mələk timsalıdır gül təbiyyətin. Ey müqəddəs ana, ilahə qadın, bəşərə örnəkdir elmin, savadın. El sənə qəlbində sevgi bəsləyir, səni soraqlayır, səni səsləyir. Səndən səxavətdir məndən söyləmək, atdığın hər qədəm səadət demək. Xalqa ilham verir ilhamlı günlər, sizə alqış deyir milyonlar, minlər. Talib bu torpağa nə xoş can yazıb, nə xoş bəxtimizə mehriban yazıb. Millətə ağ yoldur məsləkin, adın, ey müqəddəs ana, mübarək qadın, ey müqəddəs ana, mübarək qadın.